gizlinleri araştırır. Sazın özü üç hisseden ibarettir. Bu bu hissiye değerler bak böyle çanak. Bak bu buradan ağrılır. Bu hissiye değerler bete. Bu hissiye değerler kol. Yani saz özü üç hisseden ibarettir. Bete sazın kolunu çanağa birleştirir. Burada ise onun imkanından, yanağaçların imkanından keyfiyyətindən istifadə edib deməli bu materiallardan istifadə ediblər. Məsəl üçün sazın sinəsi tutdu. Üstün bu çanaq tutdu. Amma bu dediyim kimi beçək hissə bu olur cır almadan, cır armuddan, bir də əriçdən. İndi ustanın əlinə hansı ağac gəlsə, hər də imkan oldu. Yaxşı olar əriçdən ola, indi olmadı. Sonra bilə isə gozdan olur. Qoz qoz yaxşı olar ki qara rəngli materialdan istifadə olunsun çünki onun gözəlliyi onun qaldıqca tarixləşir, saz öz rəngini götürür, amma ağ olanda hardasa götürə bilmir. Və bu mənada bir də bu hissədə istifadə eliflər qədimdən istifadə eliflər görüşdən, Vələstdən, bəzə ağaclardan quruyanda bərcəyən. Yəni o isimdəki Qopuzda sim olmıv. Davayındır ki bağsaq ol. Yəni o o rezonansı, o səsi versin. Versin simi. Yəni xərək deyirlər bunu. Bu xərəyin qolşu da ustalar adətən keçmişdə dörd parmağını qoyurdu, dörd parmağın bax bu hissəsində dayanırdı xərək. Bundan sonra pərdələr düzülərdi. Bir də yuxarı xərəkdi. Bunları istifadə eliblər keçmişdə ağaçdan. Sonra istifadə eliblər bəzi ustalar qalbuğun uzunluğundan istifadə eliblər. Qalbuğun uzunluğundan. Yəni burada bir neçə burada yenə qozdan bu aşıqlardır. Bunlar əslində aşıq onlar deyil. Bu ozanlar aşıq deyil. Ozanlar aşıqdır. Zəkası işli insanlardır. Onlar özünün içində xalqın xəzinəsini gəzdirir. Tarixən zamanən ağraclara yaşayan ağaclar, tut, əri, goz, vilas, bu sadalananlar meyvə ağaclarıdır. Var bəhrəsini kəsib bir məkanında insan sözünə səs verirlər, səsin bütövlüyünü yaradırlar. Bəs söz xəzinəsi nədir? Dünyada 2 müqəddəs söz var, rəng var. Rənglərdən gedir söhbət. Ağ və qara. Bütün qalan hamısı, hamısına fon verən bu rənglərdir. Hətta qara sözünün türklərin qədim runik qalıbçasından bəri leksik məfhumlarında, vahidlərində çox böyük əzəmətli çalarlarda mövcuddur. Ağ sözü ağ sözü həmin o tanrının tarının təcəllə tərzidir. Mağlalardan gəlir. Vedalarda mağ, deyilir mağ. ki, 5000 bundan qabaqki olan yazılarda deyilir ki, Tanrı dərgahına irişmək hər oğlun övəridir. Tanrı dərgahına irişən adam onu bir qucaq ağ işıq görürdü. Tanrı dərgahına yaxınlaşdıqca çox belə pürültülü, qulaq batırıcı hayqırdılar, musiqilər, nərələr eşidilirdi. Ancaq yaxınlaşanda dərgaha varıdı olandan sonra onlar ruhu oxşayan həzid İnsanı məst edən musiqilərə kimi qusriyə çevrilirlər. Həmin bu ağlıqdır. Həmin bu ağlıqda 18-ci əsrdə Vaqif deyirdi: "Gözəl tanrının adlarından biridir. Aşiq tanrının adlarından biridir ki, məsələ onun nuruna, ağ nuruna aşiqdi bütün insanlar. Onlar bəzi insanlar dərk eləyir o məqamı tez insanlar da dərk eləməmiş dünyasını dəyişir. Həmin ağlığı dərk eləyən, gözəlliyi dərk eləyir. Tanrı dərgahını dərk eləyir. Tanrıya irişmə yollarını, o 4 mərhələni keçmiş insanlar da bunu dərk eləyir. Onu da dərk eləyən birinci növbədə sazdan, sözdən nəşəət edən sənətçilərdir ki, o Tanrının öz ruhu ilə qarışıq insanın bədəninə üflədi o nəqanət o sözün qudratı o obrazlıq bütün bunlar hamısı həmin siz dediyiniz həmin siz dediyiniz nöqeydən işlandırılır <Sessizlik> Söz və saz Tanrı dərgahında vəhdətə qovuşur. Bu vəhdətdən haq yolu, ağ yol haqqı söyləyir. Bu zaman tarix həqiqətlərə güzgü tutur. İnsan oğlunun yalan və qərəz dolu yaratdığı tarix heç olur. Adəmdən xatəmə keçilən yolu özü sayan aşığın günahı nə olur? Günahı haq yolu. 300 ildir ki, aşıq haq sirlərinin daşıyıcıları ola bilmir. Dilən, yazılan bütün sözlər gizli və aşkar mənalarını itirib, adi gözəlləmləmələrə çevrilib saz və söz ayrı-ayrıdır. Sazın sehrilə sözün sehrli bir deyil. Qalq arasında e, belə bir e, belə duzlu məzəli bir əhvalat dolanmaqdadır ki, 30-cu illərdə eee tarixin elə bir dövrü olub ki, el sənətini yaşayanlardan vergi almayıblar. Eee o vaxt kənd soveti Maliyyə idarəsinə hesabat verəndə uzdan tutma ilə bozalğanlıqdan da hamını təsərrüfat bacısı olaraq aşıq kimi göstərilmiş. Bir dəfə maliyyə işçiləri necə olursa, deyir, aha, sənin Aykənd Soveti, ay, ay ə, rəhbər, sənin oğurluğunu tapdıq. Necə tapdınız? Budur, burada göstərilib, məsələ Sidryanko İvan Vasiliyevich deyir vallah fida aşiqdı. Deyər kişi bizi dolama etmə, eləmə. Necə aşiqdı bu? Bu deyir qeyr millətdən, məsələn, Ukrayna aladı. Deyir inanmırsız gedək. Gəlirlər Vaniya'nın evinə. Evlə görəndəcək, evə gələndə görürlər ki, divardan bir qalçadı, qalçanın üstündə saz asılıb. Soruşanda ki, Vaniya sən nəcisən deyirməsən? Aşıqam. Deyər kişi Rusdan da aşiqmı olar? Deyir Taniya onu çağırır ki Taniya o divardan sazı gətir bəri. Saatli sazı sinəsinin üstünə alır, zilini zib, bəmini bəm eləyir. Aldı görək nə deyir. Deyir ki öz adımdır vurulmuşam telli saza, öz adımdır Vaniya mənim. Ustadım da Aşık Mirzə, şəhirdim də Tanya mənim. Deyir inanmırsınız indi Tanya alsın görək nə deyir. Deyirlər ki, bəstdir, inandıqdı. Bir halda ki, bizim bu Nizaminin şərəf zavodundakı çilingər 1 il müddətində o çilingəriyi ilə yanaşı, aşiqliyi də belə mënimsədisə, bu torpağın görək xəmtində nə varsa, Tanyanı da aşiq eləyəsidir. Daha biz təslim olduq. Vanya, Tanya, Sayat, Nova, Çiməşəqlar saz və söz bütövlüyünü dağıtmaq üçün istifadə olunan siyasət qurbanları idilər. Tarixin bitdiyi, siyasətin başladığı zamanda saz və söz bütövlüyü dağlara, çaylara, coğrafi məkanla gizlinlilərə çevrildi. Saz çalıb oxuyan, NKVD-də paltarlı aşıq gözdən düşdü. Bütün ucalıqları saxlayan göz, ruhunu oxşaya bilməyən səsin sehrinə asil düşdü. Dərbənd, Şirvan, Qarabağ, Borçalı, Göyçə, Zəngəzur, İç-Anadolu, Urmiya, Ərdəbil, Təbriz, Azərbaycan parçalandıqca saz və söz əzəli anlamını itirdi. Sazna vaxtın. Sazı çox sındı. Elə bax bu sazın özündə də sazı sındırmaqla məşğuldular. Sazı sındırmaq tez olar yoxsa aşığı? Hansının nömrün daha tez kəsə bilərlər? Sən aşıq insandır. Bu sazın sımmağı. Aşıq deyəndə məsələ mən də özümü aşıq sayıram. Siz də məsələ e saz haqqında eşidibsiniz, eşitməyibsiniz, çala bilirsən, çala məlum deyil mən, ancaq siz də aşiqsiniz. Çünki o sözlə sazın vəhdətini duyan insanlar aşiqdir. Aşiq Tanrının nuruna, Tanrının nur təcəllisinə aşiqlik nədir? İlmi, irfandır. Aşıqlıqdır. Və bu aşiqlərin saz sındanda, kitab çırılanda, hamacat qorlananda ürəyi qanıyır. Qırvan, Gedəbəy, Tovuz, Qazax elərinə gezib haqq qaşığı aradıq. Soraq verən olmadı. Sonuncu haqq qaşığı Qozalqanlı idi. Alı idi, əlaskər idi dedilər. Dədə Şəmkirə rəhmət oxudular. Haqq qaşığı yoxdur. Azərbaycanın güneyində haqq qaşığı daha tapa bilməzsiniz. Bəlkə günəy Azərbaycan da qalır, bəlkə iç Anadolu da qalır, nə bilərəm. Bu isə Aşık Əbulfət idi. Tibb elmləri namizədi Abulfət. Göyçəliyə Abulfət. Miskin Abdal ocağından su içən Abulfət. Əbülfət restoran, kafe, çayxanalarda yeyib içəndən sonra ruhunu qaytaranlara saz keyfi verib, çərəy qazanır. Dəm dəryası ləpələndi, atdı dərdim, təzələndi, digər-digər səpələndi huşum mənim, huşum mənim. Yazıq aydın günahkardır. O çəkdiği ah zardır, yüz illərə bərabərdir. Yazım mənim, qışım mənim. Saz ayrı, söz ayrı bir ömür yaşayır. Saz və söz bütövləşəndə Azərbaycan bütövləşəcək. 我也不。